Ne kadar oynuyorsunuz? Diyorum ne kadar oynuyorsunuz? Kim? Siz. Ben? Ha da sen. Onlar bir yerde oynayak. Benle? Ha da senle. Diyorum onlar bir yerde oynayak. Şey. Olar. Olar. Olar, olar. Olsun onda. Olsun, olar. Başlayayım ben. Şey, başla. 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 Diyan, diyan, diyan. Mehmet'e növbem. İndi ben oynayayım. İndi sen oyna. Yandın, yandın. Çık, çık, çık. Yandın. Yandın. Yan. Ben uttum. Sen uttun, sen yapsın. Uşaklığım yadıma düştü. Çoktan da oynamırdım. Sen gelene kadar benim de uşaklığım yadıma düşmüştü. Ama benimle oynamadılar. Çok oynamadılar. Niye? Ne bileyim, onlardan soruşmak lazım, bilmiyorum. Sen kimi şirin oğlanla niye oynamasınlar ki? Sen zankamıyorsun zaten harakmıyorum, sen bana denenle. Ben inanırım, yani ben ne deysen inanırım, inandım. Kamera ne diyor, yani seninle oynamak olmaz. Olar. Olmaz. Olar. Sen caza versen niye olmasın? Caza? Sen caza versen deyende ki, ben şeydi, kızlar hemşe, ben haradasa diyanlarım, kafanın ağzını kessem, onda deyirler ki, caza ver keçek, aya çekil keçek de lan. Aya. Aya, aya. İndi orası özüm düzeldim de biraz, şeydi, söhbet olsun diye. Deyir. Adın nedir senin? Mem adım. Hadi ben de sana aya diyeyim, adın yo, nedir? Yok, adım, şey, mem adım, şey, Fəxrəddin. Ben de Günel, şad oldum. Güney, ben de şad oldum. Şey, ben açığı hiç vaxtı bir kızla bu kadar söhbət eləməmişəm deyim. Ben bilmem neden danışım, ne söhbət edeyim. Ürəyin neden istəyir danışam? Şey, ben bildiğim söhbətdə tema ancaq bu uşaq pulu söhbətləridir. Uşaq pulu? Ədə. Yaxşı, gel uşaq pulundan danışaq. Uşaq pulundan danışaq. Sen asan ki balayla işitsin ki, hansısa bir kızla ben uşaq pulundan söhbət edilir, ürəyi patlayacağım. Balayla kimdir? Şey, benim dostumdur. Ama ben bu işten çıkmağımın üstünde biraz dalaşdıq balayla. İşten çıxdın, yani indi işləmirsən de, ha? İşten çıxdın. Hədə mən, sən tez-tez işten çıxıram. Şey, olur, işten çıxıram tez-tez. İndi ben başa düşmürüm. Sen işləyirsən yoxsa işləmirsən? Ben işləyirəm, işləmirəm. Şeydə mən dünən çıxdım. Axırıncı kimdən dünən çıxdım, hə? Niyə? Həm müdür mənə biraz stres verirdi. Şeydi, biraz da pul mənə qane eləmirdi. Elə bil, şey, 3000 çatmadı da mənə. 3000? Hə, 3000. İndi ola bilər ki, ben həyəcanlanım sıfırın birini artıq deyim. Amma hələ yəni. Yaxşı, məndən işləmək istəyərsən? Mən? Hə. Şey, bilsən, Günel, əslində mənə iş təklifləri çoxdur. Mən gələk bilsən, biraz seçim eləyəm ki, bu yaxşı işdir, bu pis işdir. Ona görə də mən biraz bu barədə bir 24 saat vaxt ver, mən biraz fikirləşim. Heç nə də onda. Başa düşdüm sənim. Görüm kimi tapıram məndən işləmək üçün. Sağ ol, çox sağ ol. Şeydi, mən fikirləşdim, indi fikirləşdim ki, mən səndən yaxşı adamla işləməyəcəm ki, yəni, baxıram, sən özün də yaxşı işləməli olar, şey, yaxşı qızsan, qəşək, qızsan, işləməli olar, hə, sən olar. Onu da belə eləm. Allah, sən bura nömrəvi yaz. Zəng elə nömrə. Zəng eləsəm nömrə düşsün. Məndə də olsun sənin nömrən. Getdi. Sənin nömrən məndə oldu. Heç nə onda
görüşərik də. Hə, səyləyər, xəbər edəsin. Sağ ol. Sağ ol. Sağ ol, Cüneyt. Sağ ol. Sağ ol, sən də yaxşı. Gözlər qəlbin aynasıdır, demişlər. Gözlər qəlbin aynasıdır, görmüşlər. Şəfəq işin, gözlərində. Necəsən? Ay qız, sənə adam demişdim, tapdım onu. Belə qara tüklü müklü bir şeydi, qarillaya oxşayır. Adı da Fəxrəddin. Hə də, hə, qarilla Fəxrəddin. Hə.